Prezident İlham Əliyev Bakı şəhərinin Səbai rayonunun Xəqani, Qoğul, Üzeyir Hacıbəyli və Rəsul Rıza küçələrinin əhatəsində yerləşən Xəqani bağında və ətraf ərazilərdə görülmüş abadlıq yenidən qurma işləri ilə tanış olub. Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov prezidentə bağda həyata keçirilən abadlıq yenidən qurma işləri barədə məlumat verib. Bildirilib ki, yenidən qurma nəticəsində Xəqani bağının mövcud ərazisi genişləndirilib, istirahət küçəsinin ətrafındakı Rəsul Rza, Qoğul və Xəqani küçələrində avtomobil yolları ləğv edilərək piyadaların istifadəsinə verilib. Ümumi ərazisi 1,4 hektar olan bağda yaşıllaşdırma, işıqlandırma işləri görülüb, müasir oturacaqlar quraşdırılıb, uşaq əyləncə zonası yaradılıb və ətrafda olan yaşayış binalarında təmir bərpa işləri aparılıb. Qeyd eləyək ki, bu dövlət başçısının Bakı şəhərində parkların, xiyabanların əsaslı təmiri və yenidən qurulması ilə bağlı tapşırıqlarına əsasən abadlaşdırılan növbəti istirahət küçələrindən biridir. Şəhərin mərkəzində yerləşən bağda qısa müddətdə sakinlərin istirahəti üçün gözəl şərait yaradılıb. Bu bağın Formula 1 Azərbaycan Qran Prisinin keçirildiyi bir vaxtda və Bakının ev sahibliyi edəcəyi BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası ərəfəsində istifadəyə verilməsi ölkəmizə gələcək turistlərin istirahətinin səmərəli təşkilinə də töhfə verəcək. Xatırladaq ki, paytaxtımızda ən müasir parklar və yeni yaşıllıq zonaqları salınır. Bakının qədim tarixi memarlıq nümunələri bərpa edilir və müasir binalar tikilib istifadəyə verilir. Bu işlər paytaxtımıza əlavə gözəllik və kolorit verir. Məhz bunun sayəsində Bakı, şəhər sakinləri və qonaqların həyatı və asudə vaxt keçirməsi üçün rahat məkana çevrilir. Eyni zamanda yeni parkların salınması və mövcud olanların yenidən qurulması Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində tədbirlərdə ətraf mühitin sağlamlaşdırılması işinə mühüm töhfə verir.